Yaralı qazilərimizə özün şəfa ver. Pərverdigara, əskər balalarımız hərbi xidmətə gedib bizləri qoruyurlar, onları öz pənahında saxla. Pərverdigara, Quranı yer üzərində payidar elə. Pərverdigara, bizim qıldığımız bu fitir namazını qəbul elə. Pərverdigara, bizləri məscid əhlindən qərar ver. Pərverdigara, elm öyrənib öyrədənləri öz pənahında saxla. Pərverdigara, ana bacılarımızı nisbəti nisbətsizlər əlinə vermə. İlahi Pərverdigara, cəmi xəstələrimizlə, cəmi bütün xəstələrimizə özün şəfa inayət elə. Pərverdigara, axirət zaman Mehdi əleyhissalamın zuhurunu təcil elə. Pərverdigara, bizləri namaz qılanlardan qərar ver. Elm öyrənib öyrədənləri öz pənahında saxla. İlahi Pərverdigara, bu ayda oxunan Quranı, edilən duaları, verilən ehsanları qəbul elə. Pərverdigara, ölənlərimizə qəriq rəhmət elə. Pərverdigara, axirət zaman Mehdi əleyhissalamın zuhurunu təcil elə. İlahi Pərverdigara, bizləri Kərbəlayı eləməmiş qəbr evinə aparma. Pərverdigara, hər birimiz günahkarıq, günah olmayan insan yoxdur. İlahi, günahkar əllərimizi sənin müqəddəs dərgahına qaldırmışıq. Dərgahına ucalan təqsirkar əllərimizi məyus sənələrimizə qaytarma.